Hamıya salamlar əziz dostlar, mən Viking Sonal, Silent Hill Homecoming oyuna davam edirik. İndi baxaq görək bizi bu dəfə nələr gözləyir, nələr olur. Əla. Alex, Wheeler, come in. I'm on my way to the sheriff station. Something's after me. El, head to the parking lot behind the station. We'll meet you there. Clear a path in the lobby and break down the barricade. I'll cover you, okay? All right. Ready? Hə? Deyə, nəyəsə götürmək lazım idi, hələ bil. Hə, qəşəng. Xəritə tapdıq. Bu oyunun donmağı əslində, yəni, yenə deyirəm, nə prosesorluqdır, nə də videokartlıqdır. SSD belə kömək eləməyib. Oho, o tərəfə nətər çıxa bildi ya bunlar? Nə güc düşüydülər. Canımız da qalmadı ya özdə. Thank you.
Əla. Drobovik gülləsi tapdıq. Ətrafa baxaq. Ha, yox, heç nə yoxdur. Uy səni, bu nədə la? Keçdi ya. Keçdik. Pis yaxşı keçdik. Həqiqətən də bu oyun digərlərindən daha da çətindir. Fikir verirsiniz özünüz. Düzdür, Silent Hill 4-ü hilə ilə oynadım, amma bunda istəmirəm də hilə istifadə eləmək.
sister. I didn't know. She vanished when all this started. October, things have changed a little. I guess I didn't realize. We're gonna find her, okay? This is all connected. But when we find Josh, we're gonna find her too. Bir dənə ətrafa baxaq, nə var, nə yox. Uşa ağır işləyir, fikir versiniz. Fikir verirsiniz də özünüz. Hələ ən aşağı qrafikada oynayıram, bu oyun şey eləyir. Bu uca oyunun öz xətasıdır. O boydanın güclü kompüterdə bu oyunun donmağı, yəni nə deyim? Yaxşı gəlmiş ya bura. Перезарядка Ильяк.
Gel görüm, tez ol. Ha, davay, tez ol, tez ol, tez tez. Ve yine hemşeki kimi donur. Deyirəm ki, bəlkə bunu da cheat rejimdən oynayım. Yox, mən oynayacağam əş. Nətər vurduq ha. Aa, hara qaçır ha bu? Bir təhər dona dona işlədirik də oyunu. Bay, video kart RTX 3060-dı, yenə də donur. Yəni bu oyun, yəni hansı qrafikada oynayırsa oynayın, yenə də donur da, yəni bu opsiyon. Hələ 12-ci nəsil Core i5-diyə bu.
Əslində bu oyunu optimizasiya eləsəydilər, əla olardı da. Başından nətər vurdumsa, qopdu ye. Lazımdır ona da silah vermək. Və güllədən güllə boldu. Amma ki apteşka yoxdur da. Mən bu qoxunu təsəvvür eləmək istəmərəm də. Oyun belə donmasa da
Həfsə başladıq. Allah keç də. Niyə görə bunu götürdüm, indi görəcəyiz. Allah söküb dağıtdı buraları. Dən biz qayıdaq. O güllələri götürək. Ya da yox, alınmır. Heyif, çox heyif.
all right? Hey, I've been better, but I'm okay. Did you find Elle? Yeah, but we got separated. I'm looking for her now. Where are you? I'm just now leaving the station to find Fitch. Look, we need to stick together. Meet me at his office. Maybe he knows where Elle is. Okay, I'll meet you there. God, I hope Elle's okay. Axırıncı canı da işlətdi, vsyo day. Amma bu truba bunlara da qarşı daha yaxşı deyə. Mən yekunlaşdırıram, amma birinci bura girək. Çünki burada autosave var. Davay, vaxtım yoxdur onsuzda, davay. Ağ ciyərləri bir deşərəm mən sənə, davay. Vsyo. Nəysə, məndən bu qədər. Sağ olun, salamat qalın, üzə yaxşı baxın. Kanala abunə olun, like atın, davamı gələcək.